Siz bilirsiniz, mən bu zəhmətkeş dostumu neçə verilişdə axtarıram. Elə bir bölgə yoxdur ki, ora gələr, gəlməz, mən bu dostumu soruşmuyorum. Və nəhayət mən onu yox, o gəlib məni tapdı. Harda? Füzulidə. Elədir ki, var, mən Füzulidəyəm, amma bu dəfə tamam fərqli olacaq. Gördüyünüz kimi, tamaşaçılar, bu da dost. Mən bunun şərəfinə durub oradan bura gəlmişəm. Bu da məni düz Füzulinin düzündə o tərəf qaçırdır. Deyirəm də, cəmaatı oğlan qaçıranda Ayseli eşək qaçırar. Amma buna baxmayaraq artıq görürəm acmışam. Dadlı yeməklərin, xörəklərin iyi burnuma gəlir. Artıq xəyalım qururam. Odur ki, yollanıram biş düşə. Eşək! Yallah! Mən gedirəm biş düş eləməyə. Ləziz macera üçün, əziz tamaşaçılar, sizin üçün. Onunla yanaşı gedirik Köndələn çayını çəkməyə. Gerək görək ora necə bir yerdir. Biraz Füzulini gəzək, ondan sonra yaxşıca biş düşə başlayacağıq. Otur Fariz, otur getdik. Hələ yolumuz uzundur. Yolumuz hələ hey var. Tam otur. Elə bir eşya arabasında deyil ya, at arabasında. Bu da mənim biraz da olsa maceram. Amma hələ daha gözəl maceralar qabaqdadır. Ay. Gördüyünüz kimi mən burada üzərik yığmaqla məşğulam. Bu tərəflərdə oy. Nəyi var? Üzərik var, doludur üzəriklə. Bunu evdə anam da işlədir. Yəni, hər bir xanımın evində lazım olacaq bitkidir, nə mənada dedim. Yəni, xeyirdən gələndə, toy, nişan gələndə, məsələn, adi mənim anam yandırır bunu ocaq üstündə, başıma fırladır, gözləyənin gözü çıxsın. İndi aparıb mən də evdə eləyəcəm. Əminəm ki, operatorlarımın hamısının gözü çıxacaq. Gəzə-gəzə gəlib çatdım Füzuli rayonunun Zobucuq qəsəbəsinə. Hazırda qonaq olacağım ailə Məmmədovlar ailəsi olacaq. Qarabağ xanımlarının əl qabiliyyəti dillərə dastandır. Deyirlər, bu torpaqların suyundan içib dadlı yeməklər bişirməmək əlbəttə ki, mümkün deyil. Nə deyirəm, mən sübutu sevən insanam. Gedək, bişirsinlər, yeyək, dadaq, biz də bilək. Südaybə xanım və Mina xanımın yanındayam, nənələrimizin yanındayam. Hər vaxtınız xeyir olsun. Sağ olun. Xoş gəlmişsiniz. Biz də sizə çox təşəkkür edirik ki, bizi yada salmışsınız. Füzuli rayonuna gəlmişsiniz, bizə qonaq olmuşsunuz. Çox sağ olun, çox razıyıq. Deməli, bizim üçün bugün nələr bişirəcəksiniz Füzuli rayonuna? Füzuli rayonuna gəlmişsiniz, Füzuli rayonun gözəl nimətli yeməklərindən. Əvvəlcə yarpaq dolması bükəcəm sizə, sonra qəşəng beçəli, aş dəmləyəcəm, plov dəmləyəcəm, sonra da dovğa bişirəcəm. Dovğa da içinə şüyüd atmırıq, şüyüd çürüdür. Kişniş atıram, sonra da kişniş atıram, amma noxud atmırıq. Soyandan sonra ona, məsələn 3 litr qatıqsa ona 1 litr süt dökürəm. O süt onun damarını bərkidir, çürüməsinin qabağını alır, həm də şirin olur. Gəl onda belə yeyək. Birinci hansı yeməyi bişiririk? Birinci yarpaq dolması. Yarpaq dolması. Onda biz başlayaq yarpaq dolmasından. Onu hazırlaması üçün nələrdən istifadə olunur? Necə bişirirsiniz? Əvvəlcən qoyun ətidir, quzu ətidir, qəşəng.
Onu çəkmişik, yağlı quzu əti. İndi ondan azca götürəcəm, qoyacam mən bu qaba. Sonra ona düyatacam. Bax, stotumuz. Sonra sarı kökümüz. Qızım, sənə mən qalan qurban olsun. Belə Qarabağın gözəl Və Qarabağ yeməkləri adla deyilir. bu belə. Soğan az-az doğrayacağam. Qızım görüm mənim yeməyimi bəyənəcək, yoxsa bəyənməyəcək. Nə deməkdir, bəyənəcəm. Ən azından Qarabağlılar da bişirir. Hacı. Nanədir. Biz yarpaq dolmasa nanə vururuq. Az miqdarda da, çox da göy yox. Bir də kişniş vururuq. Gözəl məsələn yeməklərimiz olur. Hər şey bişirir. Hər fəslin öz yeməkləri var. İndi yaydır, yazdır. Yaydan hansı yeməklər? Ancaq yarpaq dolması yeyirik, dovğa yeyirik, süddaş yeyirik. Bax belə məsələn sveji yeməklər. İndi qarşıdan payız mövsümü gəlir. Payız mövsümü gələndə, onda qonaq gələrsən. Qəşəngsən, düşbərə bişirəcəm, xaşıl bişirəcəm, ərişdə bişirəcəm. İndi nə edəcəyik? Şimdi azca buna azca su atacağım. Yarpağımızı sveji yarpaqda azca üstünə əlavə qaynaq su eləyəcəm ki, biraz yumşaq olsun da. Nə kömək lazımsa deyin, eləyim. Yox qızım, hər şey, Bilirəm, işlətməyəsiz ona görə elədik. hər şey var. Bəlkə mən də büküm. Bükə bilirsən bük. Bəs nə? Böyük bir səhv eləmişəm. Yəni sizcə nə ola bilər? Bayaqdan fikir verirsiniz, mən hardan necə biabırçı bir şey eləmişəm. Yəni həqiqətən Ayselin dolması seçiləcək dadından. Buradan götürürmüşəm çaşıb. Evi yoxdur. Bu onu takırvat eləyəcək. Pakırvat eləyəcək. Biz deməli hazırladıq. İndi nə edirik bunu? Aparıq bişirməyə. Biraz su əlavə Su eləməliyik. əlavə eləyəcəm. Bu Neçə dəqiqə bişir? bir 30 dəqiqə hazır. Biz keçirik ikinci yeməyə. İkinci yemək nə olacaq bizdə? İkinci yeməkdə olacaq plov. Cücələrimi indi kəsmişəm, gətirmişəm, qaynatmışam. Bu bölgəni plovsuz təsəvvür eləmək olmur. Xarakterik yeməyi plovdur. Bizdə nə olsa da Şahıdır. planımız, ancaq şahımız plovumuz. Əlbəttə ki. Özdə cücəli plov. Cücəli plov. Bəli. Nə dediniz? Qara göz lobya, Qaragöz lobya. qara göz lobyalı aş plov. İndi düyümüzün suyunu qoyacağam üstünə, qaynayacaq. Düyü tökəcəm orada, bişəcək. Bişənə yaxın qaragözü də atacağam onun içinə bikir. Qaynayıb bir dəqiqə, 2 dəqiqə götürüb süzəcəm. Süzəndən sonra onu qəşəng altına yumurta elə bir çalırıq, qazmaq. Yuxa olsa yuxada qoyuruq dübarədən. Ondan sonra onu dəmləyəndən sonra onu əlavə qarasını başqa tiyanda bişirirəm. Hə, qarasını da bişirirəm, beçələri soğanla qavururam, qoyuram qırağa. Hazır yemək çəkilib süfrəyə gedəndə aş qoyuram, sonra da üstünə qaradan qoyuram. Gedir o isə. Başlayaq döşəməli plovu bişirməyə. Artıq o döşəməli plovu xəyal eləyirəm. İyi burnuma gəlir. Onda biz başlayaq. Hə, bax. Hə. Burada buna duz atacağam, əlavə. Ki bu azca duzla bir 2-3 dəqiqə kimi qalsın duzda. Həm düyü şişsin, həm də avulmasın. Orada düyünün suyu qaynayır. İndi nə edirik? İndi aşın qarasını düzəldirəm, cücə qarası. Ən yeməli, ən dadlı hissəsidir də o. Bəli, bəli. Mənim üçün bu ən çətin prosesdir də toyuğun doğranması. Vay vay, o qədər çətinlik çəkirəm həqiqətən ha. O gün toyuğu elə bir vəziyyətə qoyuram. Toyuğun dili olsa deyər ki, Aysel əl çək məndən. Düyünün suyu da qaynadı. İndi düyünü əlavə edirik.
Soğan da sarı kökünə, duzla örəcək. Sonra ətini atacağım içinə. Biraz canı qavrulsun. Toyuq əti qaynanı baxır, hazır vəziyyətdə. Hazır dostum. İndi bu burada bir şey ayağını atacağım, hazır vəziyyətdə götürəcəyik. Limon da əlavə edirik. Bəli, bəli. Aşın suyunu atıram ki, limonun elə bir kəmi tam ona qəşəng çıxır. Həm də aş düyür qəşəngdir, diri durur. Plova qatılır da limon. Yəni operatorun başı çıxırdı, ondan soruşuram, mən də bilmirdim. Hə, ət əlavə olunur Farid. Oy, bağışlayın. Aşın bu cücənin elə bir ki, çığırtmasıdır, soğanla. Çöldə bir kebab bişirəcəklər. Əsl Qarabağ quzusundan Qarabağ kebabı. Hı? Qarabağ kebabı. Sonra bir dənə də tovğamızı hazırlayacağım indi. Ondan sonra da Sonra da sütlaç pişirəcəyik. Amma sütlü aşda, yəni o tay bizi lap mehriban eləyəcək. Süt şirin, özümüz də şirinik. Bəli, bəli, bəli. Yəni sütlü aş. Gözəl, 5 gözəl. yemək bişirəcəyik bugün. Aha, indi də son. Suyunu tökürəm, qoyuruq dəmə. Bu özü dəmlənir. 35-40 dəqiqədən sonra aşımızı yeyə bilərik. Yarpaq dolması hazır. Plov hazırdır, dəmə qoyuldu. Ona kimi də çöldə, məhəlləmizdə bizi qəşəng kebab gözləyir. Gedək indi Çəkib gəlin, Dovğa. başlayaq dovğam düşür. getdik onda. Bəli. Mətbəxdən çıxıb gəldik məhəlləyə. Hazırda kebab bişirirlər. Sağ olsun sürücümüz də kömək eləyir ev yiyəsinə. Neyinirsiniz? Danışın. Salam, xoş gəlmisiniz. Xoş gördük. Siz gələsiniz. Çox sağ olun. Bizdə bax bu quzu kebabı, quzu ətidir. Əmlik quzu deyirik buna. Biz Qarabağlılar əmlik quzunu xoşlayırıq. Bizim O əmlik quzu deyəndə yəni balaca körpə. balaca körpə quzu, hərdəsə, 7-8 kiloluq quzudur bu. Körpə quzunun kebabı başqa olur. Başqa olur, Hə, gözəl, bəli, bəli, dadlı ləzzətli olur. Bizim Qarabağda əsasən bu quzu kebabı adla deyilir. Qarabağ kebabı, bəli, bəli. Qonaqlara birinci Ən əziz Kebab. qonaqlarımıza birinci kebab. birinci kebab veririk. Kebab, plov, Plov. Ha, sonra da Allah nə verdi ondan. hə, dolma, sos, nə oldu da. Yəni ən bizim şah yeməyimiz Qarabağda kebabdır, quzu kebabı. Quzu kebabı. Sizə necə mane ola bilərəm? Hə. Mikəl Gəl dayı. kömək eləmə. Hə, gələrəm. Hə, gəl kömək elə. Şişin üstündə vurursan ki, taxırsan, pişənə yaxın vurursan ki, tamlı olsun. Yoxsa duzu vursun, ət bərkiyər. Kebabın bir qoxusu gəlir bura. Artıq bihuş oldum. Bunu tökürsən bura. Sonra bunu qarışdırırsan soğanla, rahat. Duz yox, duz vursun, su salar aynen. İndi bir dənə qaldı. Bir dəqiqə Ət qaldı, piş. çəkiləndən sonra tarixalar düzəndə bunu da üstünə vuracaq, tabii gözəl və gözəl. Mənə nə düşüb bax durmuşam bu közün içində. Bişirən Habil bəy. Dadına bax ondan sonra da, sən dadına bax ondan sonra. Bunun ən ləzzətli olduğu. Kimdir dadına baxmayacağam. Hə, dadına. Onun dadına sonda baxacağam, biraz soyana. Ya bu tərəfi pişibdi ya. Hə, kebabı şişdə yerlər adətən. Hə, Şişdə o yerlər, biz Qarabağlılar.
Kabab qanlı, igid qanlı. Nənə, bunu tutun belə. Ağzım. Tamam, neresi yumuşak? Oradan tak da. Bura yumuşaqdır da. Ağzını yandırır. Ha. Baxır. Şurada. Buradan al. İşte İşte yeməyin. yemeğin ayrı. İşte yeməyin. Ləzzəti Dadı, ayrı. aşqadır. Hə. Bax. Məni əvəz eləyən var. Tutmuşam, sən nə sözün var ki? Ürək sözüm var. Hə, ürək sözün nə qədirli deyil. Ha. Yavaş. Ev yok, ev yok. Er yanmalıdır, er yanmalı. Ha. Kebap yandı. Er yanmazsa onun məxfidir. Amma onu deyim ki, bunun hamısını koradım. Hərəsinə bir diş. Ev yok. Gülhan hamısını sana yedirdi. Qarantiyada, yəni. Elə mən də onu istəyirəm. Bəni də hamısını mən yeyim. Dedər, sözlərini dedər, bitsin. Sözüm odur ki, çox dadlıdır. Hə. Çox ləzzətlidir. Qarabağ torpağındayıq deyiləm biz. Bəs nə Qarabağ torpağında Füzulidəyik. Hə. Can aynən. Hə, can. Ye bala, ye. Gün o gün olsun. Torpaqlarımız alınsın, gedək torpaqlarımıza. İnşallah. Belə kababı öz torpaqlarımızda çəkək, ay qızım. Nəsə çox yeməyim. Yaşında saxlım süfrə ayıbdır. Ay, nə ayıbı var ki, qarnı odur, sərdən açsın. Yox, mən gözləyim, ayıbdır. Harda zadı yoxdur ki. Bax, kim var burada, bilsən, sən bilmir. Ha, heç kəs Bir də yoxdur. çəkə. Kim var, Hə, orada da heç kəs yoxdur ki. Deməli, kabablarımız da hazırdır. Quzu kababı. Pişdi, işler çəkdən sonra koyduk dəmə. Biraz yani onun Özünü tutsun, özünə gəlsin. Gəlsin, soğan var orada. Ondan sonra göyərtidir, nanədir. Hamısı ədviyyatı vurulur. 2 dəqiqədən Kabab- sonra onu yeyəcək. İnşallah sonda yeyəcəm. O ki, bütün yemək, orada da yeməklər pişir. Yəqin ki, aş hazırdır. Dəmlənib, hazırlanıbdır. Dolma, indi aş da dəmlənir, yəqin hazırdır. İndi gedirik dolva və südlü aş bişirməyə. Çox sağ olun Habil müəllim. Biz Buyurun, getdik. buyurun. Hə, getdik. Kababı da bişirdik və biz yenidən qayıdırıq mətbəxə, dolğa və südlü aş bişirməyə. Getdik. Südabə xanım, mən yenə gəldim. Bu bizim qatığımız. Hə. Bu mənim kişnişim. Sonra bunu doğrayacağım, tökəcəm bura. Sonra bu da şüydümdür. Bu da belə. Bu da nanəm. Çox Göyərti Bu hazırdır. göyərti. Doğranıldı. Bunun göyərtisi, dolğamızın göyərtisi. Belə. İndi mən buna azca düyü əlavə elədim göyərtinin üstünə. Yəni bizim dolğamızın adətlərindir. Yəni nə içinə gedirsə. Düyələr bulunmalı. İndi bu da belə. Bir dənə də yumurta çalacağam. Yumurta onun yəni damarın bərkitməkdən ötürüdür. Qatıq çürüməsin. Azca da duz atacağam yumurtasına. Sonra əlavə duz atacağam o qaynayanda. Belə atıram ki, yəni duzuna qarışdırıram yumurtanı. İndi bax qatıq. Qatığı tökdüm. Yox, süd bişəndə hazır. Soyudacağam, soyandan sonra südü tökəcəm, hazır vəziyyətdə bişmiş süddür. Yəni onu şirin olmaqdan ötürü, davığa məsələn şirin çıxmaqdan ötürü. Bu hazır, bunu hazırlayıram. Gördünüz nə deyir? İndi qoyacağam üstünə qaynasın. Plov da dəmlənibdi artıq. Hazır.
Gəl Farid, gəl çək. Bax. Burada hazır. Hə. Yavaş-yavaş qoyacaq. Yəni o çürüməsin. Hazır qaynara düşəndən sonra o özü öz vamında qaynayanda əlimi buraxacağam. Ən son nə qalır bizdə? Süddaş. Südlü aş. Mənim ən sevimli. İnəyi sağacağıq. Gələcəkdə süddaş bişirəcəm. Bəli. Təzə sveci südünə. Deməli, dovğa hazırda. Südabə xala qaynayacaq. Dovğa bişənə kimi, hələ dovğadan sonra bizim süddaşımız var. İnək sağmağımız var. Gedib hələ inəyi sağacağıq. Oradan təbii südlə biz südlü aş bişirəcəyik. Amma dovğa bişənə kimi deyirəm gedək bir Füzulini gəzək. Səyahət edək, gedək görək yeməkdən başqa Füzulinin daha nələri var. Qarabağ cəmaatı çox qonaqpərvərdir əziz tamaşaçılar. Ta qədimdən burada evlər çox böyük tikilirmiş. Hətta bura cəmaatı evlərində qonaq üçün ayrıca bir otaq da ayrılmışlar. Hansı ki, ev sahibləri belə o otaqlardan istifadə etmirmişlər. Yəni ayrıca qonaq üçün qonaq otağı ayrılırmış. Yerli cəmaatın dediyinə görə hətta ən kasıb ailələrdə belə qonaq üçün yatacaq, yorğan döşək ayrılırmış. Hətta bu günə kimi də Füzuli cəmaatı o adət-ənənəni qoruyub saxlamağa çalışırlar. Mən Füzuli rayonu Babı kəndindəyəm. Orada gördüyünüz 13-cü əsrə aid Şeyx Babı türbəsi yerləşir. Baxın, hazırda orada. Bura isə deməli 13-cü əsrə aiddir. Sərdabələr var. Arxeoloji qazıntılar nəticəsində aşkar olunubdu. Orada isə gördüyünüz kimi məscid olubdu. Eyni zamanda o da 13-cü əsrə aiddir. Məsciddən qalan bircə bu minarədir. Füzuli rayonunda bayaq dediyimiz kimi Memar Əcəmi məktəbinə deməli davamı olaraq bu ərazilərdə tikililər vardı, memarlıq abidələr vardı ki, o abidələrdən biri Babı kəndində olan Şıx Babı Yaqub türbəsidir. Şıx Babı Yaqub türbəsi Əli Məciddəddin tərəfindən 1273-1274-cü illərdə tikilmişdi. Türbənin yaxınlığında məscid var. Bax, bu gördüyümüz məscid Rus-İran müharibəsində atılan toplardan minarənin biri uçmuş, dağılmış bura, biri isə minarənin salamat qalmışdı. Minarənin içinə burma pilləkənlərlə çıxış var, yuxarı qalxırlar. Ərazidə yeraltı sərdabə var. Sərdabədə görkəmli şəxslərin, bu ərazidə yaşamış adamların qəbirləri var. Qədim əvvəllər insanlar belə əfsanə eləyirdilər ki, həmin sərdabədən yeraltı İrana yollar gedir. Şıx Babı Yaqub türbəsinin tikilməsi səbəbsiz deyildi. Əhalinin gür yaşadığı yerdir. Bu kəndə, bu əraziyə 12 kilometr yeraltı ilə saxsı borularına su çəkilmişdi. Bu ərazinin əhalisinin gür yaşadığı bir yer idi ki, belə burada da görkəmli şəxsiyyətin türbəsi tikilmişdi. Füzuli rayonu ərazisində Memar Əcəmi məktəbinin təsiri ilə tikilmiş bir neçə memarlıq abidələri var ki, bunlardan biri də Əhmədallar türbəsidir. Əhmədallar türbəsi həm də Arğalı adı ilə məşhurdur ki, Arğalı da bunun üzərində kitabənin olmaması ilə adlandırılıb. Əhmədallar türbəsi tədqiqatçıların dediyinə görə 14-cü əsrə aid edilir. 8 guşəlidir, ağdaşdan hörülmüşdü, qapıların üzərində həndəsi fiqurlar vardı. Günbəzi 2 qatlıdır. Həmin o günbəzin qatların arasına daş və əhəng məhlulları ilə doldurulmuşdur. Bayaq nə dediniz? Süd əlavə olunur dovğaya. Mən yəni dovğaya Soğuyandan sonra, tam soğuyandan sonra biz əlavə süd eləyirik. Yəni onu sonra boşqablara, fincanlara nəsə tökürük ki, o yemək üçün. Yeyiləndə yəni onu şirinlik olur da, acılığa turşduğu süd onun qarşısını alır. Füzulidə belədir, yoxsa çünki heç bir bölgədə mən Adətimiz belədir.
Biz isə keçək axırıncı yemək olan südlü aşa. Südlü aşa, hə, bəli. Təbii süd. Süddaş bişirmək üçün inəyimiz qapıda çağılmalıdır. Çağılsın minə nənə gətirsin bura. Süddaş da bişirim, görün nətər. Südümüzü sağdıq. İndi gedirik süddaş bişirməyə. Artıq təbii südümüz də var. İndi biz nə edirik? Südlü aş bişiririk. Son burada bişirəcəyimiz son yemək. Aha, necə? Südün içinə düyü tökürük. Elə olur o südlü aş. Hə, ona görə südlü aş deyilir. Süddaş. Südlü aşı bişirmək üçün nədən? Ancaq süd, bir də düyü. Düyü. Südü bişirəcəyik qaynayanda. Hani süd gəldi? Hə. Siz deyin. Hə, südü əvvəlcə qoyuruq üstünə qaynayır. Qaynayandan sonra düyünü təmiz-təmiz yururuq. Qaydırıq, süd qaynaya-qaynaya tökürük içinə. Başlayırıq, qaşığı salıb içinə, qarışdırırıq, axıracan qaynayır, düyü halını sarır, bişir. Onda başlayaq. İndi südü qoyduk üstünə. Yenə düyü də götürdük. Düyü. Bax belə. Südün birəcənə düyüsü çox olmalıdır ki, o süddaş pişməlidir. Davqıya az atırıq, süddaşa çox atırıq. Çünki o elə bir ki, indi aş... Südlü aş deyirik də, aşda necə olur? Hə, aş kimi. Yəni düyü çox olmalıdır ki, aş olur. Əssalam, südlü aşda pişir. Onu da pişməyini gözləyək. Birazdan isə biz keçəcəyik süfrə başına. Hamısından bir-bir dadmağa. Görək Südabə xalamız necə pişirib. Şübhəm yoxdur ki, pis pişirəsiz. Ürəyin istədiyi kimi yeməklər pişirmişəm. Ürəyiniz istədiyi qədər də Mənə yeyin görə. için xoşdur bizim üçün. Çox sağ olun. Deməli, biz 5 yemək pişirdik Məmmədovlar ailəsində. Məmmədovlar ailəsi çox gözəl, çox mehriban, hörmətçi sayılıb seçilən ailələrdən biri idi. Amma onu da qeyd edeyim ki, biz təkcə burada yemək pişirməyəcəyik. Yəni görürsünüz. Deməli, bu ailə hətta ailə ansamblı da deyilir. Yəni ailənin hər bir üzvü bir musiqi alətində ifa eləməyi bacarırlar, görürsünüz. Birazdan daha geniş şəkildə izləmək şansınız olacaq. Əlbəttə ki, yeməklər süfrəyə düzülüb, yeməkləri yedikdən sonra. Və gördüyünüz kimi, yeməklər hamısı pişib. 5 yeməyin 5-i də hazırdır. İndi süfrəyə düzülməsi üçün, bax beləcə boşqablara yığılacaq. Eşitdim ki, yaxşı seyğah. Qovalmışam, ondan olmaz. Elə belə. Zümzümə. Bir zümzümə eləyin. Yox, yox. Eləyin də, bayaqdan yox. deyin, nə olub tanıyın. Könlüm keçir Qarabağda. Gah bu dağdan, gah o dağdan. Axşam üstü uzaqlardan havalansın xanın səsi, Qarabağın şikəst səsi. Vardı bundan da. Seyğah oxutura bilmədim də sizə. Biraz. Əzzim vətən yaxşıdır. Yox, Seyğah. Dayan, əzzim vətən yaxşıdır. Köynə kətan yaxşıdır. Gəzməyə qərib ölkə, ölməyə vətən yaxşıdır. Can. Aş hazır. Yarpaq dolması hazır. Kabab hazır. Dovğa hazır. Süddə aş da orada hazır. Birazdan hamısı qəşəng düzüləcək süfrəyə. Ailəlikcə oturub bəhbəhlə yeyəcək. Və budur əziz tamaşaçılar, mən bugün Məmmədovlar ailəsində qonaq oldum. Burada 5 cür dadlı, ləzzətli yeməklər pişirdik. Döşəməli plov, yarpaq dolması, kabab, südlü aş, dovğa. Əlbəttə ki, onu mən bişirmədim. Mənə baxın bu iki xanım kömək elədi. Çox sağ olun deyirəm. Bizi gözəl qarşıladınız ləziz macəra olaraq. Təşəkkür eləyirəm. Nətər deyim, bizə o qədərinə hörmətlə yanaşdınız ki, qızım.
Yenə də bizim bu Məmmədovlar ailəsinə, Füzuli rayonunun 1-ci Zovcuq qəsəbəsinə xoş gəlmisiniz. Qarabağlılar harda olsa tanınır. Qonaqpərvər, xoş sifət, gülər üzlü. Yavan çörəyimiz olsun, gülər üzlə sizi qarşılayacağıq. Qonağımıza o görə. Bu gün o gülər üzlüyü mən bu ailədə gördüm. Həqiqətən çox səmimi, çox gözəl ailədir. Bir daha çox sağ olun və mən keçirəm yeməyə. Başlayaq hamı bərabər. Əziz tamaşaçılar, mən hazırda Füzuli rayonu Tarixi Diyarşünaslıq muzeyindəyəm. Gördüyünüz kimi burada qədim Füzuli şəhərini əks etdirən balaca bir güşə yaradılıb. Bax görürsən, xırda ovuc içində kiçik büt qoç da var burada. Sonra görürsünüz, indikilər, üsküklər deməli misdəndir, dəmirdən, amma saxsıdan üsküklər vardı. Tikmək üçün barmağa girdilər, maraqlı. Bizim Füzuli rayonunda yeraltı saxsılarla, borularla su çəkirdilər. Burada deməli, hətta bizim ərazilər, belə deyək, qədimdə deyirəm, möhtəşəm şəhərlər olmuşdu ki, həmin yerdə insanlar məskunlaşmışdı ki, orada belə mədəniyyət inkişaf eləmişdi ki, su boruları da çəkilmişdi. Alban mədəniyyəti. Fikir versən, Alban mədəniyyətinin xüsusi nümunələri var. Albanların özünün qabları var. Hətta bax, bu formada qabları dizayn kimi heç bir mağazada rast gələ bilməz. Görürsünüz, özlərinə məxsus qablar. Bax, bunlara niyə ağzı belə büzməli kimidir? Bunlar Alban qablarına xüsusi aiddir ki, südü düz töysün, dağılmadan. Ona görə də bunlara süddan deyirlər. Südləri düz tökmək üçün. Saxsıdan aş düzənlər düzəldirdilər və eyni zamanda gözələri vardı. Bax, həmin o qoç heykəlləri bəzi qəhrəmanların qəbrinin üstünə qoydular bunlardan. Bax, fikir verirsiniz, Araz, kənardan Arazdır. Arazın kənarında olan deməli, yaşayış məntəqələridir. Böyük Məhəmməli kəndində qədim Leyli hasarıdır. Kənarda Şeyx Bağba Yaqub türbəsi görükür və uzaqdan isə Xudafərin körpüsü görükür. Yəni, bu Araz kəndi kənarında olan deməli, kəndlərin qədim yaşayış məskənlərində insanların təsərrüfatla, öz gündəlik işləri ilə məşğuliyyəti, bazar görükür, onların təsərrüfatla məşğulluğu görükür və zəvvarları görürük, mal gətirənləri görürük və bu da deməli bizim tariximizi, bizim ərazidə yaşayan insanların yaşayış tərzini aşmağına kömək edir. Çox maraqlı burada bir dənə eksponatlarımız var. Bəzi qəbirlər açılanda, bəzi təsadüfən açılanda biz qəbirlərdən daş ürək tapırdıq. Daş ürək. Özə qara. Bəli, daş ürəklər həmin o qəbirlərdən sonra. Çox maraqlıdır ki, bu daş ürəklər niyə qoyulub? Niyə düzəldilib? Biraz maraqlıdır. Hətta onların kiçikləri də var, böyükləri də var. Və maraqlı, bu daşlar da bizim üçün müəmmalıdır. Bu qədimdə deyir, sən nə daş ürəkli adamsan? Bəlkə də oradan götürülür. Bəlkə də başqa bir məna ilə, məhəbbət mənası ilə qoyulmuş. Bəli, nəfəsli musiqi alətlərimizdir. Balaban, zurna, bunlar qədim pullarımız, kağız pulları. Bax, deyilirdi, biz nənələrimiz. O vaxtı palazqulaq yüzlüklərimiz vardı. Bax, görürsünüz, bax, həmin o palazqulaq yüzlüyün 1910-cu ildə 2-ci Aleksandrın vaxtında buraxılmış pullardır. Eyni zamanda bizim istiqrazlarımız və qədim pullarımız da burada nümayiş olunur. Qarabağ qrupuna aid olan xalçalarda əsasən deməli bir dənə də xalça var ki, bu xalça bəhmənli xalçası adlanır. Bilirsiniz, Füzuli rayonunda 2 dənə bəhmənli var, böyük bəhmənli, bala bəhmənli var. Xalça muzeyində həmin deməli tarixi xalçalar saxlanılır. Üstündə bağa şəkli olan və onlara çanaq da deyilən xüsusi deməli gəbə var ki, Qarabağ qrupunda o həmin gəbələr, xalçalar bəhmənli xalçası tarixdə adlanır. Yəni bizim kəndlərimizdə adlanır. 1800-cü illərdə xaricə ixrac olunub, kiçik bir kəndin istehsal elədiyi xalçaları Avropaya aparırdılar. Nənələrimizin əl sənətləri dünyanı dolaşırdı. Xalça bizim üçün hər şeydir. Xalça uşaq doğulanda qoyurdular xalçanın üstünə.
evi bəzəyirdilər, qonağa paydı, atın belinə atırdılar, xalça, gəbə və onlar bizim nənə babalarımız rəhmətə gedəndə də onları xalça üstündə götürüb yola salırız. Bəli. Deyirəm, bu qədər macəraya bəsdir, biraz ara verək, yenidən keçək iş başına. Gedək görək növbəti ünvanda bizim üçün aşpaz nələr bişirəcək. Mən gəldim, yemək bişiriləcək növbəti ünvana. Hazırda Xanlar bəy yanımdadır. Hər vaxtınız xeyir olsun Xanlar bəy. Xeyr. Bizim üçün nə bişirəcəksiniz indi? Sizin üçün dübəndi kebabı hazırlayırıq. Nə kebabı? Dübəndi. Dübəndi kebabı. Bu malın cənətindən hazırlanır. 35-40 qramlıq ət doğranandan sonra döyülür, bu formada alınır. Forması belədir. Ondan sonra şirin biber, acı biber, pomidor, kiniş. Biber doğranır ən birinci. Birinci biber doğranır. Sonra acı biber doğranılır. Acı biberlə şirin biber sıxılır bir yerdə, möhkəm. Bu da istamaşaşı pomidor da nazik doğranmalıdır. Sonra göy doğranılır. Göyü doğramaq üçün sadə, asan üsul. Pomidorla göy qaçdırılır, möhkəm sıxılır. Vəssalam, hazırdır dübəndi. Hə. Əslində asan, yəni içliyi də asandır. Çox asan hazırlanandır. İndi aparırıq bunu ocaq üstünə qoymağa, bişmə. Neçə dəqiqə bişir? 15 dəqiqə. 15 dəqiqə. 15 dəqiqədən sonra yeyə biləcəyik. Biz isə keçirik ikinci yeməyə. Birinci yemək artıq bişir. İkinci yemək nə olacaq? Kefili beçə. Kefli beçə. O necə hazırlanır, nələr hazırlanır? Bu çaxırdır, ağ çaxır. Suya çaxır. Yağ, rəmin yolu üçün camış yağın nehrə yağıdır. Birinci ət duzlanılır. Tökür tavaya. Toyuq çaxırda bişir. Çaxırda pişəndən sonra elə çaxır çəkilərindən sonra yağ tökülür, qızardılır. Soğan belə sadə bir şey. Hə, su əvəzi çaxır. İndi biz bunu aparırıq qaynatmağa. Elədirmi? Evet. Neçə dəqiqə hazır olur bu yemək? 17-18 dəqiqə bir. Onda getdik. Yəni biz üçüncü yeməyimizi bişiririk. Üçüncü yemək hansı yeməkdir? Bu duzla balıqdır. Bu bizim rayonda ümumiyyətlə ən çox yeyilən yeməklərdən biridir. 1 kilo duza, töydük tuzu. 1 stəkan su, 2 dənə yumurtanın ancaq ağ, sarısı olmaz. Bu ən sadə formasını hazırlayıram bunu göylə, limonla. Bunun hər bir forması var. Meyvəli ola bilər, ləvəngisi ola bilər. Göy əvəzi. Göy əvəzi. Göy, yəni meyvə ilə əvəz eləmək olur. Hə, meyvə ləvəngi deyil. Duz tamamilə əriməlidir içində. Köpük forması alınandan sonra görəsiniz. Balığın pul təmizlənmir. O pul təmizlənsə, o çox duzlu olar da. O pul onun duzun içinə keçməyə imkan vermir. Duzu da. Daha sonra Balığın içi yarılır. Bel sümüyü qalmaq şərti ilə qaburqa sistemi kəsilir. Sonra göy, həmin kəsilmiş yerə yerləşdirilir. Limon qabuğu çıxırır, azal limon. Həmin yerə qoyulur limon da. Növbədə nədir? Qəribə bir yeməkdir.
bilmirəm indi bəlkə də sizlərdən bilən var, amma mən bilmirəm. Hazırdır. Bu da üçüncü yemək. Artıq hazırdır. Bunu da aparırıq sobaya qoymaq, elədirmi? Getdik. Və bu da əziz tamaşaçılar, burada da Xanlar bəyin köməkliyi ilə biz 3 cür yemək bişirdik. Köməkliyi ilə deyəndə elə Xanlar bəy hazırladı, bişirdi, əziyyət çəkdi, çox sağ olsun, təşəkkürümü bildirirəm. Burada isə biz 3 cür yemək bişirdik, dübəndi, kefli beçə, kefli İskəndər, kefli deyəndə İskəndər yadıma düşür, kefli beçə və duzda balıq. Qaldı bircə bunların dadına baxmağa, amma görürsüz yanımda balaca köməkçim var. Arada biraz fərqli eləmək istəyirəm. Bu dəfə düzdür, mən də dadına baxacağam, amma köməkçim də mənə kömək eləyəcək, elədimi? Bəli. Getdik. Təbriz, başda görün, birinci sən dadına bax görək necədir. Bəyənəcəksən ustamızın əl işin. Necədir? Süperdi. Superdir. Kipir çox sağ ol deyəsən. Çox sağ ol. İndi mən dadına baxmalıyım. Yeməkləri daddıq. Xanlar bəy, bir daha sizə təşəkkürümü bildirirəm. Siz də bu yeməklərdən dadmaq istəyirsinizsə, evdə, ev şəraitində və yaxud da Füzuliyə ayağınız düşəndə Füzulidə burada bişirtdirə bilərsiniz. Bizə nuş olsun, gedək, macəramızı davam etdirək. Bu bölgələr inzibati ərazi kimi var olduğu ilk illərdən Qarabulaq adlanıbdı. Daha sonra rayon kimi formalaşdıqda onun adı Qaryagin olubdu. Və nəhayət 1959-cu ildə Məhəmməd Füzulinin 400 illiyi şərəfinə bu rayona Füzuli adı verilibdi. Getdi. Gözəlliyin. Hədə bir dayan da, yaxşı insafın olsun. Mən eşəklə barışdım, deyir ay qız, özüm bilə-bilə səni çox istədiyimdən qaçırtdım. Amma siz bir dənə bu eşəyin gözlərinin gözəlliyinə baxın, sizcə onu bağışlamaq olarmı? Məncə olar. Yavaş gedirsən eşək, yavaş gedirsən. Deməli, Füzulidə deyirlər ki, 2 küsülü şəxs olanda deyilir. Deməli, Füzulidə 2 şəxs küsəndə deyirlər ki, küsüllü barışıq aşı bişirəcəyik sizin üçün, amma bizim üçün barışıq aşı bişirməyə ehtiyac olmayacaq, çünki biz artıq barışdıq. Necə deyərlər, yolçu yolunda gərək, biz ləziz macəra axtarışında növbəti səyahətimizə çıxırıq. Görüşərik. Hoşça, hoş, hoş.